də getsə, qanım da getsə, təkim mən orada iştirak edeyim. Yəni, ömür boyu vicdan əzabı çəkmək. Yuxuda gördüm ki, oğlum zəng vurur, ki, yaralandığı haqqında məlumat verir. Yəni, yuxudan ayıldım, heç kimin məlumat vermək istəmədim. Ayın 25-də yuxu çin oldu. Adətən əksin olur. Ancaq bu səfər eyniliklə oldu, oğlum zəng vurdu. Yenə də özü ağır yaralansa da bizi məlumat vermək istəmədi. Hatta bir söz deyəcəm, telefonu götür, çünki səhər erkəndən idi. Bəs qırağa çəkil. Bəs ben açıdım ki, mən yaralanmışam, ağırdı. Ne bileyim, qolumdan, gözümdən, ben açıdım. Çox şeylər də demədi. Ali Başkomandanın əmri ilə biz yenidən qismət oldu ki, yenidən şəxsən mən özüm əslim köküm Füzulidəndir, amma mən Füzuli görməmişim, dəyişmiş şey də belə deyə. Amma şükür olsun ki, qismət oldu ki, elə öz ana diyarımızda yani doğma torpağımızı gelip döyüşmek kismet oldu. Bacardığımız kadar döyüş əməliyyatlarında iştirak elədik. Biz döyüşdür, istərsin de çətin illər de olur. Ama biz o çətin illəri, o qorxuları, stresləri istərsin məsə insanda qorxu mütləq olmalıdır. Yani bu normal bir şeydir. Ama ki, arxaya baxanda ki, o bizim qadınlarımıza karşı necə təhqiramız hərəkətlər ediblər. O şəhidləri nəzər alında, şəhid valideynləri nəzər alında artıq insanda belə deyim, o fitri hisslər var da, onlar bəzən bir-birini əvəz edir. Polat Həşimov itirdi, yəni o böyük bizim üçün böyük itkiydi, belə bir zabitimizi itirmək. Amma şükür olsun ki, o zabitin də qanı yerdə qalmadı və digərlərini. Və bundan da əlavə olaraq, mən təşəkkürümü bildirirəm ki, biz şəxsən mən uzun müddətdir Papanindəyəm, orada da üstündə şəkkürümü bildirəm. Həkimlərimizə, məzun teramik bölmədə müalicə alırdım. Başda həkimlərimiz elə Talib doktor, Şami doktor olmaqla, hətta Türkiyədən bəzi həkimlərimizə gəlmişdi, onlar evallah gecədi müstahimlərə və hamısı bizim qulumuzla çalışıblar. Salahəddin həkimlə mən qeyd eləmək istəyirəm. Hətta şəxsən mənə özüm əməliyyatı 12 saat olur. Hətta bir yoldaşım əməliyyatı 18 saat keçmişdi, onlar su gecə yatmamışlar demək olar ki. Hətta yatmayıb təzdən yenə də xidmətlərinə davam edirlər. Yəni onlara xüsusi təşəkkürümüzü bildiririk. Hamısına can sağlığı deyirəm. Mən də bəbəyəm. Biri orada, biri də burada fəxr edir. Biri yaralı, ikisi də canımı qurban ikisinə də. Hər kim kəssə tökülən qan izini, qurtaran dahi odur yer üzünü. Doğrudan da bugünkü gündə bu ifadələr, böyük bir kəlam var. Bizim ölkə başçısı, Ali Başkomandan İlham Əliyev məxsusdur. Yəni, bizi zəfərdən zəfərə aparan düzdür. Ali Başkomandanımızdır, yəni onun komandasının altında döyüşən əsgərlərimizdir, şəhidlərimizdir, onların tökülən qanlardır.